İslandiya hökuməti növbəti aydan etibarən ölkə sərhədlərini turistlərin üzünə açmağa hazırlaşır. İslandiyada bugünə qədər yalnız 15 nəfərin koronavirus testi müsbət çıxıb, son 5 gündə isə yeni yoluxma halı qeydə alınmayıb. İslandiyanın baş naziri Katrin Jakobsdottir bildirib ki, ölkə öz sərhədlərini iyunun 15-dən gec olmayaraq xarici turistlərin üzünə açacaq. İslandiyaya səyahət edən şəxslər 2 həftəlik karantinə alınmayacaq, amma onlar nəticəsi bir neçə saat sonra məlum olan COVID-19 testini vermək məcburiyyətindədirlər. Hazırda İslandiyaya uçuşlar ancaq Boston, London ve Stockholm şehirlerinden yerine getirilir.